tək özümü düşünürəm. Tənhalıq. Bu bəladan qurtarmaq üçün nə etmək lazımdır? İnsan özünü qiymətləndirsin. Xəlvətə çəkilməlisən. Tənhalığa çəkilməlisən. Tənhalığa çəkil ki, tənhalıqdan çıxasın. Səbəb buydu. Mən özümü unutmuşam. Özün dəyərini bil. Mənə bəzən tələbələrdən, dostlardan, filanlardan müraciət edirlər. Misal, tanıyıram da o tələbəni. Atası, anası, nə bilim, hətta sevgilisi var, ailə quracaq filan. Hər şey normaldır da. Məllim, sıxılıram. Deyirəm ki, səndə olan o töhfələri, Tanrının sənə verdiyi nemətləri mən sadalasam, sən özün də şoka düşərsən. Məllim, sadalayın da. Məllim də beşərdə axı. Hə, atan anan var? Var. Bəs atasızdan arasında nə eləsinlər? Qardaşım, bacım var? Var. İşim var? Hə, var. Təhsilim var? Var. Bəs sən nə istəyirsən? Yox, bunların hamısını qoyub kənarda yenə də darıxıram, sıxılıram. Çünki özünü unudub axı. Xəlvətə çəkil biraz konsentrasiya, meditasiya edə. Doğradım, çapdım özümü. Yoğurdum, yapdım özümü. Nə yaxşı tapdım özümü. Böyrümdən keçib getmədim.